Bu ildən ölkəyə idxal edilən ərzaqlıq taxıldan istehsal olunan unun qiyməti dünya bazarındakı mövcud qiymətə uyğunlaşdırılıb. İqtisadiyyat Nazirliyi yanında Anti-inhisar və İstihlak Bazarına Nəzarət Dövlət Xidmətinin yaydığı məlumatda bildirilir ki, nəticədə un və ənənəvi dairəvi çörəyin qiymətində dəyişikliyin baş verməsi müşahidə olunur. Bununla əlaqədar nəzarət tədbirləri daha da gücləndirilib. Dövlət Xidməti taxıl idxalçıları, həmçinin un və çörək istehsalçıları ilə görüşlər təşkil edərək vəziyyətdən sui-istifadə hallarının qətiyyən yol verilməsilə barədə xəbərdarlıq edib. Dövlət xidmətindən o da bildirilib ki, un və ənənəvi dairəvi çörəyin qiymətində və çəkisində əsaslısız dəyişikliyin qarşısının alınması, keyfiyyət parametrlərinə nəzarətin həyata keçirilməsi məqsədi ilə istehlak bazarında mütəmadi monitorinqlər aparılır. Həmçinin anti-inhisar qanunvericiliyinə riayət olunmasına dair zəruri tədbirlər görülür. Monitorinqlər zamanı qanunvericiliyin pozulması əlamətləri aşkar olunduğu halda dövlət xidməti tərəfindən ciddi tədbirlər görüləcək.